Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Bakıda maşın qəza zamanı iki hissəyə bölündü. Bakının Xəzər rayonu Türkən qəsəbəsində yol nəqliyyat hadisəsi baş verib. Bərdə Şəhəri kanalı xəbər verir ki, markalı avtomobilin qəzaya uğraması nəticəsində maşın iki hissəyə bölünüb. Hadisə şahidlərinin sözlərinə görə xoşbəxtlikdən qəza zamanı sürücü həyatda qalıb.